Martın 24-ü Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişən buludlu olacağı, arabir tutulacağı, gün ərzində əsasən yağmursuz keçəcəyi gözlənilir. Doğru Xəbər Azərbaycan bildirir ki, bu barədə Milli Hidrometeorologiya Xidməti az öncə məlumat yayıb. Məlumatda bildirilib ki, arabir güclənən şimal-qərb küləyi səhər mülayim şimal-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 4-7, gündüz 8-13 dərəcə isti, atmosfer təzyiqi 763 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət 75-85% olacaq. Naxçıvanda səhər saatlarında arabir yağıntı ehtimalı var. Havanın temperaturu 1-3 dərəcə olacaq. Azərbaycanın bəzi rayonlarında, xüsusən də dağlıq rayonlarda qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv yağış yağacağı, şimşək çağacağı, dolu düşəcəyi bildirilir. Günün ikinci yarısında yağıntılar kəsəcək. Gecə və səhər arabir duman olacaq. Mülayim şərq küləyi əsəcək. Arabir külək güclənəcək. Havanın temperaturu gecə 5-9, gündüz 11-16 dərəcə isti. Dağlarda gecə 3 dərəcə şaxtadan 2 dərəcəyə qədər isti. Gündüz 2-7 dərəcə isti olacaq. İstənilən hava şəraitində hər birinizə xoş əhval-ruhiyyə arzu edirik.